Şəkidə aşkarlanan Qonur ayı 2 gündür ki, Xızır rayonunda yerləşən Vəhşi Təbiətin Bərpası Mərkəzində reabilitasiya olunur. Ayı normal qidalanır və həkimlərin bildirdiyinə görə onun vəziyyəti getdikcə normal hala düşür. Qonur ayı Vəhşi Təbiətin Bərpası Mərkəzinə gətirilərkən vəziyyəti o qədər də yaxşı olmayıb. Mütəxəssislər onun hansısa vəhşi heyvanın təcavüzünə məruz qaldığını, başından və gözündən xəsarətlər aldığını bildirirlər. Həkimlər zədəli heyvanın təcili müalicəsinə başlayıblar. Artıq yaralar qaysaq bağlayıb. Heyvan ilk öncə gətiriləndə onun başında yara var idi və erkək fərddir bu. Digər mütəxəssislər qeyd edirlər ki, digər bir ayı ilə döyüşən zaman başından zədə alıbdı. Bura gələndə yarası heç də yaxşı vəziyyətdə deyildi. Gələndən sonra artıq baytar baxdı. Hər gün müəyyən bir prosedurdan keçir heyvan. Baytar gəlir, dərmanlayır onun yarasını. Yarası artıq qaysaqlanıbdır. Bu onu göstəricisidir ki, yəni artıq müsbət nəticəyə doğru gedirik. Mütəxəssislər artıq Qonur ayının vəziyyətinin stabilləşdiyini bildirirlər. Qeyd edək ki, Qonur ayı əsasən meyvələrlə qidalanır. Mərkəzdə ayının qidalanması və müalicəsi üçün normal şərait yaradılıb. Qonur ayı bir müddət burada ayrılan xüsusi qəfəsdə qalacaq. Baytar həkimin rəyindən sonra heyvanın vəhşi təbiətə buraxılması gözlənilir. Bu, yəni kör təbii sürətdə olan proses deyil. Mütləq heyvan tam sağalmalıdır, müəyyən reabilitasiya dövrü keçməlidir. Tam olaraq reabilitasiya dövrünü keçəndən sonra yalnız təbiətə buraxılır. Reabilitasiya mərkəzində müxtəlif heyvanlar müalicə olunur. Qonur ayı bura gətirilən sayca üçüncü ayıdır.